İkincisi, 1815. il iyunun 17-sindən 18-sinə keçən gecə güclü yağış yağdı. Bu yağış Waterloo döyüşündə Napolyonun məğlubiyyətinə səbəb oldu. Yollar xarab olduğundan topları vaxtında gətirmək mümkün olmadı. Son ateşler sustuğu zaman bütün düzenlik, yarğanlar, meyit ve at leşiyle doluydu. Müharibənin bir çox eybəcərlikləri var. Bunun en murdar şekli meyitlerin qarət edilməsidir. Gece yarısı ayın ışıq saldığı Waterloo düzü ilə bir adam sürünürdü. Sanki meyit iyi duymuş, görəşən idi. Bəzən dayanır, yerdeki meyidi əlləşdirir, sonra beynini düzəldib, xəlvətcə uzaqlaşırdı. Birdən o dayandı. Arxadan, meyidlərin qalaqlandığı yerdən inilti səsi eşitdi. Bu zaman bir əlin onun ayağından yapışdığını hiss elədi. Aha, deyəsən sağ qalanlar da var. Görüşən mızıldandı. O yaralını meyidlərin arasından çıxarıb yolun qırağına sürüdü. Deyəsən yüksək rütbəli məmur idi. Qızıl epaletləri görünürdü. Qana bulaşmış üzündə qılınc zərbəsindən çapıq vardı. Gözləri qapalı idi, yaxasında gümüş fəxri legion xaçı görünürdü. Görəşən xaçı qoparıb öz şinelinin dərin cibinə dürtdü. Yaralının ciblərini yoxlayıb saat pul kisəsi tapdı. Onlar da mənimsədi. Yaralı zabit birdən gözlərini açdı. Zəif bir səslə, "Kim qalib gəldi?" deyə soruşdu. Soyğuncu cavab verdi. "İngilislər." Zabit dərindən köks ötürüb dedi. "Siz məni ölümdən xilas elədiniz. Kimsiniz?" Uzaqdan ayaq səsləri gəlirdi. Qaravul dəstəsi yaxınlaşırdı. Soyğuncu tələsik pıçıldadı. "Mən də sizin kimi Fransız ordusunda xidmət edirəm. Lakin bu saat siz tərk eləməyə məcburam. Mən sizi ölümdən xilas elədim. İndi özünüz öz çarənizə baxın." "Rütbəniz nədir?" "Serjantam." "Soyadınız?" "Tenardi." "Bunu unutmayacağım. Siz de mənim soyadımı unutmayın." "Panmersi." Manverlidə 1823-cü ilin milad bayramı çox şən keçirdi. Meyxanalara dolan müştərilər kəndin sakit həyatını şənləndirirdi. Bayram axşamı bir neçə arabaçı və alverçi Tenardi'nin meyxanasında əyləşib içirdi. Tenardi'nin arvadı axşam yeməyi hazırlayırdı. Meyxana sahibi isə qonaqlarla oturub içir, siyasətdən danışırdı. Tenardi'nin 50 yaşı yenicə tamam olmuşdu. Arvadının isə 40 yaşı olardı. Ətli canlı, iri sifətli, diribaş bir arvad idi. Meyxananın işləri ilə özü məşğul olurdu. Onun yeganə xidmətçisi Kazetta idi. Madam Tenardi'nin səsindən pəncərə şüşələri titrirdi. Məharətlə söyüş söyər, yumruğu ilə qoz qırar və bununla fəxr eləyərdi. Tenardilərin iki qızından sonra bir oğul da olmuşdu. Ər arvad bu uşağı heç sevmirdilər. Onu yuxarıdakı otaqlardan birinə atmışdılar. Körpə uşaq saatlarla ağlayaraq çığırır, amma harayına gələn olmurdu. Kazettanın artıq 8 yaşı var idi. Tenardilər üçün bu qızcığaz hər cəhətdən faydalı idi. Anasından pul almaqla bərabər, həm də qızı qulluqçu kimi işlədirdilər. Kazetta bu ər arvadın yanında olmasın məşəqqət çəkirdi. Onu hərə öz bildiyi kimi incidirdi. Arvad qızcığazı ölüncəyə qədər döyür, ər isə yarı çılpaq, yarı aç saxlayırdı. Kazetta piləkənlə gəh yuxarı, gəh də aşağı qaçar, yuyar, təmizləyər, ağır şeyləri daşımaqdan təngə nəfəs olardı. Çəlimsiz olmağına baxmayaraq, çox ağır işlər görərdi. Onu heç kim rəhm eləmirdi. Manferildə suyu xeyli uzaqdan, məşədəki bulaqdan gətirirdilər. Bu, hər ailə üçün ağır bir şeydi. Qaranlıq düşəndə meşəyə getməyə hər adamın cürəti çatmırdı. Ona görə də hamı gündüz vaxtı su tədarükünü görməyə çalışırdı. Tenardi'nin meyxanasında suya Kazettanı göndərirdilər. Zavallı qız qaranlıqdan bərk qorxduğu üçün həmişə evdə su olmasına diqqət eləyərdi. Bu milad axşamı Kazetta həyəcanlı idi. Düşünürdü ki, qaranlıq bir gecədir. Təşlikdən çəyləkdə su qalmayıb. O dəqiqələri sayaraq sabahın tez açılmasını arzu edirdi. Birdən qonaqlardan biri içəri girib bağırdı. "Nə üçün mənim atıma su verilməyib?" "Madam Tenardi, necə verilməyib? Onu özüm suluyublar," deyə cavab verdi. "Madam, mən sizə deyirəm ki, verilməyib," deyə alverçi etiraz elədi. Kazetta masanın altından çıxdı. "Ağa, valla atınıza su verilib. Bir vedrə su içib. Lap dolu bir vedrə."
Özüm onu sulamışam. Kazeta qorxudan yalan danışırdı. Bir buna bax. Boyu bir qarışdı ama dağ boyda yalan danışır. Sənə deyirəm ki, at su içməyib. Kazeta yenidən masanın altına girdi. Madam Tenardı. Hə, düz sözə nə deyəsən? Heyvan su içməyibsə sulamaq lazımdır. Madam Tenardı ətrafa boylandı. Bəs o biri heyvan anı? Masanın altına baxıb Kazettanı gördü. Zavallı qız büzüşüb oturmuşdu. Dıçıq görüm. Xanım, axı suyumuz qurtarıb. Madam Tenardı küçə qapısını açıb qışqırdı. Qutarıb get gətir, cəld ol. Bulaqda su çoxdur. Hələ bir danışır da, al bu pulu geri qaydanda çörəkçidən bir çörək alarsan. Bunu deyib, Tenardı arvət Kazettanı önlüyündəki balaca döş cibinə 15 su qoydu. Qız əlində vedrə açıq qapının ağzında hərəkətsiz dayandı. Sanki kimisə köməyə gələcəyini gözləyirdi. Vedrə qızın özündən böyük idi. Meyxanaçı arvad, dicəl də ol, deyə bağırdı. Kazetta çıxdı, qapı örtüldü. Dükanların işığı arxada qaldı. Qızcığazın ürəyinə bir qorxu çöktü. Gedərkən vedrəni yellədir, vedrə səsləndikcə biraz ürəklənirdi. Sonuncu ev arxada qalanda yolda bir qadına rast gəldi. Qadın mızıldandı. Bu balaca quzu gecə vaxtı hara gedir? Diqqət eləyib Kazettanı tanıdıqda, bu ki bizim torağaydı, dedi. Qız qorxu ilə bu qaranlığa baxırdı. Qulağına səslər gəlir, gözünə ağacların arasında kabuslar görünürdü. Geri qayıtmaq istədi. İndi də gözlərinə Madam Tenardı göründü. Bu mənfur arvad ağzına ayırmış, gözləri hiddətlə parıldayırdı. Qızcığaz aciz bir halda ətrafa boylandı. Neynəsin? Tenar darvat daha qorxulu idi. Qızcığaz yenə bulağa sarı yürüdü. Meşənin gecə səsləri onu hər tərəfdən bürüdü. Artıq heç bir şey görmür, heç bir şey düşünmürdü. Sağına soluna baxmadan gedirdi. Nəhayət bulağa çatdı. Əli ilə axtarıb palıd ağacının tanış budağını tutdu. Budağdan yapışıb bulağa əyildi. Aşağı eləndə döş cibindən pulun suya düşdüyünü hiss eləmədi. Qız dolu vedrəni çəkib otun üstünə qoydu. Bərk yorulmuşdu, həm də qorxurdu. İstəyirdi tezcə evə dönsün. Lakin dolu vedrəni aparmaq çətin idi. İki addım atıb dayandı. Sonra biraz getdi, yenə dayanmalı oldu. Hər dəfə dayanıb vedrəni yerə qoyanda su, soyuq su vedrədən daşaraq yalın ayağını isladırdı. Bu ürək parçalayan mənzərəni yalnız Tanrı görürdü. Bunu əlbəttə anası da görürdü. Çünki dünyada elə şeylər var ki, ölüləri də məzardan ayağa qaldırır. Hıçqırıqlar Kazettanı boğurdu. Çox yavaş yeridiyindən az yol getmişdi. Belə getsə, bir saata evə çatar. Qaydanda Tenardı arvadın onu döyəcəyini düşünəndə bədənini əsirdi. Tanıdığı qoca şabaldın altına çatanda bir də dayanıb, nəfəsini dərdi. Var qüvvəsini toplayaraq vedrəni qaldırdı və yeriməyə başladı. Zavallı qızcığaz, aman Allah, aman Allah deyərək hıçqıra-hıçqıra irəliyirdi. Bu anda nədənsə vedrə yüngülləşdi. Bir əl vedrənin qulpundan yapışıb, asanlıqla yuxarı qaldırdı. Qaranlıqda uca boylu bir kölgənin onunla yanaşı adımladığını gördü. Qızcığaz onun necə yaxınlaşdığını duymamışdı. Yad kişinin sifəti, hərəkətləri elə sakit idi ki, uşaq ondan qorxmadı. Yolcu sakitcə dedi, bala, bu yük sənin üçün çox ağırdı. Bəli, canab, ver mən götürüm, deyib vedrəni onun əlindən aldı. Yolcu qızcığazla yan-yanı yeriyərək öz-özünə, doğrudan da çox ağırdı, deyə mızıldandı. Sonra qızdan soruşdu, bala, neçə yaşın var? 8 yaşındayım, canab. Hardan gəlirsən? Meşədəki bulaqdan. Yolcu biraz sükut eləyəndən sonra birdən soruşdu. Sənin anan yoxdur? Bilmirəm. Mənə elə gəlir ki, anam yoxdur. Hamının anası var, amma mənim anam yoxdur. Yəqin ki, mənim heç vaxt anam olmayıb. Yolcu dayandı. Vedrəni yerə qoydu. Uşağa tərəf əyilib çinlərindən tutdu. Diqqətlə üzünə baxdı. Qaranlıqda sanki onu tanımaq istəyirdi. Uşağın arıq və zavallı üzü ayın boz işığında tutqun şəkildə görünürdü. Sənin adın nədir? Kazetta.
yolçuna elə bir ildırım vurdu. Bəs səni bu gecə vaxtı kim suya yollayıb? Madam Tenardi. Məhər Madam Tenardi'nin başqa qulluqçu yoxdur. Yox, canab. 12 balaca qızı var, mən boyda. Onların gözəl kuklaları var. Parıldayan oyuncaqları var. Onlar oynayır, əylənirlər. Bəs sən? Mən işləyirəm. Bütün günü? Bəli, canab. Kəndə çatdılar. Kilsəni, dükanların sırasını keçdilər. Meyxanaya bir neçə adım qalanda qazetdə qorxa-qorxa yolçunun əlinə toxundu. Canab, biz evə çatmışıq. Lap yaxşı. Vedrəni ala bilərəmmi? Nə üçün? Xanım görsə ki, vedrəni başqası gətirib, mən döyər. Yolçu vedrəni qazettaya verdi. Bəli, bu yolçu Jan Valjan idi. Jan Mati məsələsindən sonra Lafit bankından pulunu götürən Jan Valjan bu pulu aparıb Manferl meşəsində bir talada yerə bastırmışdı. Həmin vaxtlar qoca Balaturel meşədə onu görmüşdü. Sonra Paris'e qayıtdı ki, mənzil kirayı götürsün. Qazetə üçün pal-paltar alıb yenidən Manferlə qayıtmaq istəyəndə polislər tərəfindən tutuldu. 9430 nömrəli dustaq haqqında Toulon qazetində yazılanlar doğru idi. Bir şeydən savayı. Jan Valjan ölməmişdi. Çətin vəziyyətə düşmüş matrosu xilas eləyəndən sonra güya ki, ayağı sürüşüb dənizə düşmüşdü. Əslində isə qəsdən özünü dənizə atmışdı. Bu zaman onun ayağında qandal yox idi, çünki matrosu xilas eləsin deyə ayağından buxovlar çıxarmışdılar. Odur ki, asanlıqla suyun altı ilə üzə-üzə gəminin yanında bağlanmış qayığa çıxmışdı. Axşama qədər qayıqda taxta qutuların arxasında gizlənmişdi. Qaranlıq düşəndə sahilə çıxdı. Burada bir meyxana vardı. Qaçqın katorqallar orada gecəliyir, paltarlarını dəyişib yola düzəlirdilər. Meyxanacı bu gizli işdən xeyli pul qazanırdı. Bir dəfə yanğın onun üzərindən katorqalı adını silmişdi. İkinci dəfə bu suda baş verdi. Gəmidən suya atılaraq yenidən azadlığa çıxmış Jan Valjan tez-tez yerini dəyişirdi. Nəhayət, həmin gün, yəni 1823-cü ilin Milad bayramı axşamı o at arabası ilə Parisdən Manferlə gəlib çıxdı. Kəndin yaxınlığındakı meşədə gizlətdiyi puldan bir qədər götürüb Tenardin meyxanasını axtarmağa başladı. Tali özü onu kazetta ilə görüşdürdü. Qaranlıqda meşə yolu ilə kəndə yaxınlaşan Jan Valjan uzaqdan inildiyə-inildiyə gedən bu balaca kölgəni görüb ona yaxınlaşdı. Meyxana ilə üzbəyiz dükanda oyuncaqlar satılırdı. Vitrinin ön sırasında ən görkəmli bir yerdə iri bir kukla qoyulmuşdu. Kuklaya çəhrayı paltar geyindirilmişdi. Onun mavi gözləri, başında isə qızıl sümbüllər vardı. Qazetta əlində vedrə meyxanaya yaxınlaşanda vitrindəki kuklaya oğrun-oğrun baxmaqdan özünü saxlaya bilmədi. Jan Valjan bunu sezdi. Bu vaxt meyxanaçı arvad əlində şam qapıda göründü. Sən avara. Axır ki, gəlib çıxdın. Harada itib batmışsın? Qazetta qorxudan titrəyərək dedi. Xanım, bu canab gecəni bizdə qalmaq istəyir. Tenarda arvadın üstündəki köbutluq birdən silindi. Ac gözüylə yolçunu nəzərdən keçirdi. Buyurun, canab, dedi. Tenarda arvad qonağın əyin başına nəzər saldı. Üzünü turşutdu və arabaçılarla içki içən ərinə göz vurdu. Əri baş parmağını yavaşca oynatdı. Bu işarə lütün biridir deməkdi. Tenar darvat, vay, nə pis iş oldu, boş yerimiz yoxdur. Məni istədiyiniz yerdə yerləşdirə bilərsiniz. Tövlədə də fərqi yoxdur. Mən isə ayrıca otağın pulunu verərəm. 40 su. Razıyam. Jan Valjan boğçası ilə əl ağacını skamyanın üstünə qoyub masanın yanında əyləşdi. Qazetta dərhal masanın üstünə bir şüşə şərab və stəkan qoydu. Sonra yeni mətbəx masasının altında oturub corabını toxumağa başladı. Jan Valjan özünə şərab döktü və diqqətlə uşağı nəzərdən keçirməyə başladı. Qazettanın əyni çox nazik idi. Cındırlarının hamısı kətandan idi. Yırtıqlardan əti görünürdü. Açıq yerlərində göy və qarı ləkələr gözə çarpırdı. Bunlar Tenarda arvadının şapalaq yerləri idi. Birdən meyxanaçı arvad səsləndi. Ay qız, bəs çörək nə oldu? Xanım, çörəkxana bağlıydı. Yaxşı, 15 sunu bəri ver.
Gazeta əlini döş cibinə saldı. Ölü kimi saraldı. Cibi boş idi. Tanar da arvat hiddətlə bağırdı. Eşitmirsən nə deyirəm? Gazeta cibini tərsinə çevirdi. Cibi boş idi. Pulu itirmisən? Bəlkə oğurlamaq istəyirsən? Arvat əlini divardan asılmış qamçıya uzatdı. Gazeta dəhşət içində büzüşüb yarıçılbaq vücudunu gizlətməyə çalışırdı. Bu anda Jan Valjan dinləndi. Bağışlayın xanım. Mən indicə bu balacanın döş cibindən bir şeyin düşüb diriləndiyini gördüm. Bəlkə axtardığı pulodur. Əyilib döşəmənin üstündə bir şey axtarmağa başladı. Sonra belini düzəldib, elədi ki var, alın, dedi. Və gümüş pulu qadına uzatdı. Tanar da arvad sevincək, həmin buldu, dedi. Qız heyrət və təşəkkür dolu nəzərlə qonağa baxdı. Bu zaman qapı açıldı. Tenarden qızlar içəri girdilər. Qızlar ocağa yaxın oturdular. Əllərində bir kukla vardı. Oynadıb şən-şən gülüşürdülər. Gazeta ara sıra işindən ayrılıb başını qaldırır, kədərli nəzərlə şənlənən qızlara baxırdı. Tenar da arvad birdən gazetanın işləmədiyini gördü. Bu nədir? Deyə bağırdı. Belə mi işləyirsən? Dayan, qamçını götürüm, onda bilərsən bəkar durmaq necə olur? Yolcu stoldan qalxmadan tənar da arvada tərəf dönüb gülümsədi və dedi, xanım, nə olar, qoy anasın. Tənar da arvad kəskin cavab verdi. Qız mənim çörəyimi yiyir, ona görə də işləməlidir. Onun işi nədir ki? Corab toxuyur. Bəs bu corablar hazır olanda qiyməti nə qədər olacaq? Ən azı 30-su. Siz bu corabları mənə 5 franka sata bilərsinizmi? Tənar da söhbətə qarışdı. Yaxşı, canab. Əgər belə bir arzunuz varsa, bu corabları 5 franka sata bilərik. Biz qonaqlarımızın heç bir arzusunu rədd eləmirik. Jan Valjan cibindən 5 franklıq pulu çıxarıb masanın üstünə qoydu. Sonra kazettaya sarı dönərək, get bala, get oyna. Müştərilərdən biri bu alışverişdən o qədər mütəssir oldu ki, şarabı yerə qoyub pula baxmaq üçün qalxıb masaya yaxınlaşdı. Cənab Tenardi dinməz-söyləməz pulu götürüb jiletin cibinə qoydu. Gazeta titriyirdi. Qorxa-qorxa matam Tenardiya müraciət elədi. Xanım, bu doğrudurmu? Mən oynaya bilərəm? Tenardi arvad hiddətlə cavab verdi. Oyna. Sağ ol, xanım. Uşaq dodaqlarıyla xanıma təşəkkür söylədiyi halda onun balaca qəlbi qonağa təşəkkür edirdi. Gazeta birdən qızların döşəmənin üstündə oynadıqları kuklanı gördü. Onların başı pişiyə qarışmışdı. Gazeta masanın altından iməkləyib çıxdı və kuklanı götürdü. Bu kuklayla oynamaq onun üçün bir səadət idi. Kukla qızlar üçün ən zəruri ehtiyaclardan biridir. Kuklanı bəliyə-bəliyə körpə uşaq balaca qıza, balaca qız böyük qıza, böyük qız isə qadına çevrilir. Onun ilk uşağı sonuncu kuklasıdır. Kuklasız balaca qızcığaz, uşaqsız qadın qədər bədbəxtdir. Bu səadət 5 dəqiqəyə qədər çəkdi. Birdən qızlar Gazetanın onların kuklası ilə oynadığını gördülər. Çaşıb qalmışdılar. Gazeta onların kuklasını götürməyə cəsarət eləmişdi. Epanina ayağa durdu. Anasına yaxınlaşıb, ana, dedi. Bir bax, barmağı ilə Gazetanı göstərdi. Ana qəzəbindən xırıldayan bir səslə, Gazeta, deyə bağırdı. Gazetanın elə bir ayağı altından yer tərpəndi. Kuklanı ümitsiz halda yerinə qoyub, cəld masanın altına girdi. Özünü saxlaya bilməyib, hönkür-hönkür ağlamağa başladı. Jan Valjan heç nə başa düşmədi. Nə olmuşdu? Meyxanacı qadın yerdəki kuklanı cinayətin sübutu kimi göstərdi. Nə olacaq? Görmürsünüz? Bu murdar qız mənim qızlarımın kuklasına toxunmağa cürət eləyib. Özü kirli əlləri ilə. Gazeta daha şiddətlə ağlamağa başladı. Tənar Darvat hiddətlə bağırdı. Səsin kəssənə! Jan Valjan qapıya tərəf yönəldi. Bayra çıxdı. Onun dalınca Tənar Darvat masanın altındakı gazetaya elə bir təpi ilişdirdi ki, qız bərkdən çıxırdı. Qapı açıldı, yenə Jan Valjan görüldü. Vitrindəki həmin iri kukla onun əlində idi. Kuklanı gazetanın qabağına qoyub, al, dedi. Bu sənindir. Gazeta bir qonağın üzünə bir kuklaya baxdı.
O daha ağlamır. Ancaq nəinki kuklaya toxunmağa, hətta nəfəs almağa belə cəsarət eləmirdi. Tenardi arvadı və qızları donub qaldılar. Sərxoş müştərilər səslərini kəsti. Meyxanaya təntənəli bir sükut çöktü. Tenardi arvadına yaxınlaşıb pıçıldadı. Bu kuklanın ən az 30 frank qiyməti var. Sarsaqlama, bu adamla nəzakətli ol. Tenardi arvad bacardığı qədər mülayim səslə, Kazetta, öz kuklanı niyə götürmürsən? Dedi. Yalnız indi Kazetta öz yuvasından çıxmağa cəsarət elədi. Ona elə gəlirdi ki, kuklaya toxunsa şimşək çaxacaq. Titrək bir səslə, Xanım, olar mı? Deyə pıçıldadı. Əlbəttə olar, kukla sənindir. Onu sənə bu cana bağışlayıb. Birdən qız həyəcanla kukladan yapışaraq, onun adını Katerina qoyacam, dedi. İndi Panina və Azelma ona həsədlə baxırdı. Tenardi arvad üçün bu naməlum adam bu dəqiqə yer üzündə ən çox nifrət elədiyi bir adam idi. Qızlarını tez yatmağa göndərdi. Qazetdanda yatmağa göndərmək üçün qonaqdan izin istədi. Qayğı keşliklə, bugün çox yorulmuşdu, dedi. Qazetda yatmağa getdi. Katerinanı da qucağında apardı. Jean Valjean masaya dirsəklənib fikrə dalmışdı. Müştərilər oxumağı kəsmişdilər. Onlar yolçuya qəribə bir ehtiramla baxırdılar. Ertəsi gün Tenardi çox erkən durmuşdu. Qazetta artıq piləkənləri süpürürdü. Tenardi qonağa 23 franklıq bir hesab yazmışdı. Arvadı bu qədər pulu verəcəyinə şübhə eləyirdi. Bu vaxt qonaq əlində ağacı və boğçası göründü. Ona verilən hesab kağızına baxdı. Meyxanaçı arvad bu hesabın onda hiddət oyatacağından ehtiyat eləyərək tez dilləndi. Canab, o qədər vergi veririk ki, bir yandan da bu balaca qız bizə çox baha oturur. Jean Valjean səsində həyəcan duyulsa da, mümkün qədər laqeyd danışmağa çalışdı. Sizi bu qızcığazdan xilas eləyən olsaydı, neyin yərdiniz? Ah, canab, aparın onu. Allah köməyiniz olsun. Anda uşağı çağırın gəlsin. Mən isə hesab üzrə borcumu verim. 23 frank eləmi? Jean Valjean masanın üstünə 5 dənə 5 franklıq qoydu. Bu zaman Tenardi otaqda peyda oldu. Bu canab 29 su borcludur. 23 su otaq, 6 su da yemək üçün. Qaldı ki, uşaq məsələsi, bu barədə canabla mən ayrıca danışmalıyam. Bizi tək bırax, arvad. Arvad nəsə duydu. Bir söz demədən otaqdan çıxdı. Canab, deyə Tenardi sözə başladı. Mən sizə açıq deməliyəm. Mən bu uşağı çox sevirəm. Mən ondan ayrılmağa razı ola bilmərəm. Bizim doğma uşağımız kimidir. Evdə onun səsini eşitməyə adət eləmişik. Jean Valjean qəti və ciddi bir səslə dedi. Canab Tenardi, qiymətinizi deyin. Tenardi qüvvətli bir adama rast gəldiyini anladı. Bu adamla oyun oynamaq təhlükəli idi. Odur ki, uzatmadan öz niyyətini açdı. Canab, mənə 1500 frank lazımdır. Jean Valjean yan cibindən köhnə bir pul kisəsi çıxardı. Açıb oradan 3 dənə 500 franklıq bank bileti götürdü. Masanın üstünə qoydu. Qızı gətirin, dedi. Bir dəqiqə sonra Kazetta zaldaydı. Yolcu boğçasını açdı. İçindən yundan uşaq paltarı, önlük, baş yaylığı və yun corabı vardı. Onları qıza verib, bala, bunları götür, get tez giyin, dedi. Səhər yenicə açılırdı. Bir qoca balaca bir qızın əlindən tutaraq yola gedirdi. Qara geyimli bu uşaq qucağında çəhrayı rəngdə bir kukla tutmuşdu. Yolcu Kazetta ilə getdikdən sonra Tenardi bank biletlərini səliqə ilə qatdalayıb cibinə qoydu. Sonra öz otağına qalxıb, fikirli halda bir qədər var gəl elədi. Mən axmaxam, 15 mində istəsəydim verərdi. Cəld şlyapasını götürüb meyxanadan çıxdı və gedənlərin izinə düşdü. Onlara çatanda tövşüyərək, bağışlayın canab, dedi. Budur sizin 1500 frankınız, geri götürə bilərsiniz. Yolcu onun üzünə baxdı. Heç nə anlamadı. Tenardi davam elədi. Canab, bu o deməkdir ki, mən Kazettanı geri götürürəm. Siz Kazettanı geri götürürsünüz? Bəli, canab, onu geri aparacam. Fikrimi dəyişdim, anası onu mənə etibar eləmişdi. Mən də uşağı anası tərəfindən gətirilən kağız olmadan bir adama verə bilmərəm. Vəssalam. Jean Valjean cavab vermədən əlini cibinə saldı. Tenardi sevindi. Aha,
güllə hədəfə dəyib. Jean Valjean cibindən bir kağız çıxartdı. Siz haqlısınız, oxuya bilərsiniz. Tənər də kağızı açıb oxudu. Ölümünün əvvəl Fantinanın adından yazılmış məktub idi. Yazırdı ki, bütün xərcləri ödənilməklə qazetdanı bu kağızı təqdim edən adama verilsin. Tənər də son ümitsiz təşəbbüsünə başvurdu. Qoy siz deyən olsun, canab. Axı, bütün xərclər ödənilməlidir. Borc isə çox böyüdü. Jean Valjean etiraz qəbul eləməyən soyuq səslə dedi. Canab Tenardi, yanvarda qızın anası sizə 120 frank borcluydu. Lakin fevralda siz ona 500 franklıq qəbz göndərmişsiniz. Fevralın sonunda isə siz 300 frank, martın əvvəlində isə yenə 300 frank aldınız. Siz 100 frank artıq almışsınız. O zamandan 9 ay keçib. Şərtə görə siz hər ay 15 frank almalısınız. Bu isə cəmi 135 frank eləyir. Mən sizə indicə 1500 frank vermişəm. Tenardi tələyə düşmüş canavar kimi idi. Qəti səslə dedi. Ya mən kazettanı geri qaytaracam, ya da ki 1000 EQ verəcəksiniz. Jean Valjean sakitcə kazettaya dedi. Gedək kazetta. O sol əlini kazettaya verdi. Sağ əlini uzadıb yerdəki ağacını götürdü. Tenardi dəyənəyin uzunluğunun fərqinə vardı. Tenardi onları bir az da təqib elədi. Yolcu onun arxadan gəldiyini hiss eləmişdi. Dayanıb ona qorxunç bir nəzər saldı. Tenardi bu təqibin mənasılığını anladı. Yolda qoca və qız tez-tez bir ekibaşdan düşüb o birinə minirdilər. Qızın taqətdən düşdüyünü görüb Jean Valjean onun dalına aldı. Kazetta Katerinanı əlindən buraxmayaraq başını Jean Valjanın çiyninə qoydu və yuxuya getdi. Həmin günün axşamı yolçular Parisə daxil oldular. Şəhərin lap kənarına cansıxıcı bir yerə gəlib çıxdılar. Burada köhnə, uçuq, sınıq salxaq bir ev vardı. Bu evə Qarbonun köması deyirdilər. Jean Valjan yaşayış üçün həmin bu Qarbonun kömasını seçmişdi. Evdə başqa kirayişinlər də vardı. Cibindən açar çıxarıb qapını açdı və kazetta qucağında pilləkənlərlə yuxarı qalxdı. Çardağa bənzər sadə bir otaq idi. Küncdə soba qalanmışdı. Jean Valjean qızı ehmalca çarpayın üstünə qoydu. Qız oyanmadı. O rahatça yatırdı. Birdən küçədən daş yüklənmiş araba keçdi. Kazetta bu səsə dik atıldı. Bəli, xanım, bəli. Bu saat gəlirəm. Kazetta gözünü açanda qarşısında Jean Valjanın gülümsər üzünü gördü. Uşaqlar əzab əziyyətə də, sevinc və saadətə də tez alışırlar. Kazetta öz kuklası ilə oynaya-oynaya Jean Valjana min cür sual verirdi. Qız Jean Valjanın yanında özünü bəxtiyar sanırdı. Jean Valjan Kazettaya savad öyrədir, ona anasından danışır, dua oxuddururdu. Qızcığaz ona ata deyirdi. Başqa adını bilmirdi. Kazetta şən, tərbiyəli bir qız olmuşdu. Jean Valjean ehtiyat üçün gündüzlər küçəyə çıxmazdı. Qaranlıq düşəndə kənar xiyabanlarda 1-2 saat gəzər, kilsəyə girərdi. Orada kilsənin yaxınlığındakı su quyusunun yanında həmişə bir dilənçi otururdu. Jean Valjean ona sədəqə verirdi. 75 yaşlı qoca idi. Daim dodaq altı dua oxuyurdu. Bir dəfə oradan keçəndə yenə dilənciyə yaxınlaşıb ona sədəqə uzatdı. Dilənci birdən başını qaldırıb düz Jean Valjanın üzünə baxdı. Sonra yenə başını aşağı saldı. Jean Valjan bu ani baxışdan titrədi. Sanki qaranlıqda pələng ilə üz-üzə gəlmişdi. Javerin üzünü görmüşdü. Sakitcə uzaqlaşdı. Jean Valjana elə gəlirdi ki, onu qara basır. Sabah yenə oradan keçəndə dilənci yerində oturmuşdu. Yaxınlaşıb bir su uzadaraq onu dindirdi. Həmşəki dilənci idi. Məni doğrudan da qara basır. Burada Javer nə gəzir, deyə düşündü və sakit oldu. Bir neçə gün sonra axşam evdə idi. Birdən bar qapı açıldı, sonra bağlandı. Bu onu təəccübləndirdi. Jean Valjean sükut etmək üçün kazettaya işarə elədi. Pilləkəndən kişi çəkmələrinin səsi gəlirdi. Jean Valjean şamı söndürdü. Qapının açar deşiyində işıq göründü. Şübhə yox idi ki, qapının arxasındakı adam əlində şam otağı pusurdu.
Bir neçə saniyə keçdi, işıq yox oldu. Jambaljan kazettanı qucağına alıb, səs salma, deyərək pəncərəyə yaxınlaşdı. Səssizcə aşağı inəndən sonra uşağın əlindən tutub, qaranlıqda yox oldu. Aydın bir gecə idi. Ay ışığı küçələrə ışıq solaqları salırdı. Kazetta onun yanında dinməz söyləməz gedirdi. Jean Valjean hara getdiyini özü də bilmirdi. Kazetta ona pənah gətirdiyi kimi, o da Tanrıya pənah aparırdı. Bir yol ayrıcında evin arxasında dayanıb gəldiyi yola baxdı. 3 dəqiqə keçmədi ki, yolda adamlar gördülər. Onlar 4 nəfər idi. Jean Valjean onların arasında Javert'i tanıdı. Cəld başqa küçəyə keçdi və istiqaməti dəyişdi. Yorulmuş Kazettanı qucağına aldı və sürətlə yeriməyə başladı. Ara bir dönüb geriyə baxırdı. Nəhayət gəlib bir dalana çatdı. Bu yerdə dayandı. Neyinməliydi? Geri qayıtmaq artıq gec idi. Javert və adamları çox güman ki onun arxasınca gəlirdilər. Geriyə dönmək onların pəncəsinə düşmək demək idi. Jean Valjean boynundakı kəndirin daraldığını hiss elədi. Dalandakı divarın böyük hissəsini köhnə və hündür bir darvaza təşkil edirdi. Digər yerini sarmaşıq bürmüşdü. Divarın arxasında çökə ağaclarının başı görünürdü. Heç şübhəsiz bu bağ divarı idi. Hər halda burada gizlənmək və səhəri gözləmək olardı. Lakin darvazadan keçmək mümkün deyildi. Jean Valjean sarsıntı içində idi. Bu an uzaqda boğuq bir addım səsi eşidildi. Jean Valjean ehtiyatla tindən başını çıxarıb boylandı. Bir əsgər dəstəsi yaxınlaşmaqdaydı. Bütün dəlmədeşikləri axtardılar. Onlar 15 dəqiqəyə gəlib çatacaqdılar. Onun yalnız bir çıxış yolu qalırdı. Katorqada öyrəndiyi istedadlarını işə salmaq. Neçə dəfə həbsxanadan qaçmışdı. İpsiz nərdivansız yalnız əzəllərin köməklə divara dırmaşmışdı. Çıxıntılardan yapışa-yapışa çox mərtəbəli evin damına qalxa bilirdi. Hündürlüyü gözə yarı ölçdü. 18 fut olardı. Bəs Kazetta? Ah, Kazetta divara çıxa bilməzdi. Kazettanın dalına mindirib divara dırmaşa da bilməzdi. Kiçik bir ağırlıq onun müvazinətini pozar, yıxılardı. Kəndir lazım idi. Bu dəqiqələrdə bir parça kəndir üçün bütün varidatını verərdi. Birdən gözləri küçə fənərinin dirəyinə sataşdı. O zamanlar Paris küçələrində küçə fənərlərini dirəyə kəndirlə salır və qaldırırdılar. Kəndirin dolandığı tağlaq fənərin altındakı balaca şkafa qoyulurdu. Fənərlər bu gecə yandırılmamışdı. Jean Valjean bir sıçrayışla dirəyə yaxınlaşdı. Bıçağın ucu ilə şkafı açdı. Bir an sonra kazettan yanına qayıtdı. Bütün bu hərəkətlər kazettan narahat eləməyə başlayırdı. Yavaş səslə, ata, mən qorxuram, dedi. O gələnlər kimdi? Sus, Tenar da arvaddır. Ağlamağa başlasan, Tenar da gəlib səni aparacaq. Səsini çıxarma. Kazetta titrədi. Jean Valjean qızın yaylığını qoltuğundan keçirib bədəninə bağladı. İpi bu yaylığa bağladı və ipin bir ucu dişində divara dırmaşdı. Yarım dəqiqə keçmədi ki, divarın başındaydı. Kazetta aşağıdan heyranlıqla ona baxırdı. Nə baş verdiyini anlamağa macal tapmamış, özünü çox hündür divarın üstündə gördü. Kazetta titriyir və Jean Valjeana qısılırdı. Qızcığaz Tenardinin qorxusundan səsini çıxarmırdı. Elə bu anda əskərlər dalana doluşdular. Küçədən onları axtaranların qarma-qarışıq səsləri gəlirdi. Sonra sükut çöktü. Jean Valjean qəribə bir bağa düşmüşdü. Daş skamyalar vardı, cığırları ot basmışdı. Birdən sükut içərisindən qəribə bir səslər eşidildi. Gözəl, ilahi səslər. Əvvəlki səslər nə qədər dəhşətli idisə, bu səslər o qədər xoş və şirin idi. Kazetta ilə Jean Valjean diz çökmüşdülər. Onlar nə baş verdiyini anlamırdılar, sadəcə diz çökməyə lazım gəldiyini duyurdular. İlahi nəğmə susdu. Hər şey yenə sükuta daldı. Gecə saat 2-yə yaxın olardı. Kazetta titrəmə içində idi. Biraz sonra qızcığa soruşdu. O hələ buradadır? Kim? Madam Tanardı. Yox, çıxıb gedib. Kazetta sakit nəfəs aldı. Jean Valjean ətrafı dolaşdı.
yaxınlıqdakı binanın birinci mərtəbəsində bütün pəncərlər dəmir şəbəkə idi. Bir şey anlamadı. Qaydanda qızcığaz başını daşın üstünə qoyub yatmışdı. Elə bu vaxt bağın içindən zınqrov səsi gəldi. Bu səs Jean Valjean'ı boylanmağı məcbur elədi. O kolların arasında gəzən adamı gördü. Bu adam tərpəndikcə zınqrov da səs salırdı. Bu nə deməkdir? Jean Valjean bunu düşünərkən əli qazettanın əlinə toxundu. Qızın əlləri buz kimi idi. Nə olursa olsun, qazettanı isti bir yerə aparmaq lazım idi. Jean Valjean birbaş adamın yanına getdi. Zınqrovlu adam başını aşağı saldığından onu görmürdü. 100 frank. Adam tikisini başını kaldırdı. Məni bu gecəliyə evinizə buraxsanız 100 frank alarsınız. Zınqrovlu adam təşvişlə ona baxırdı. Biz birdən səsləndi. Necə? Cənab Madlen? Aman Allah, Cənab Madlen, siz bura necə gəldiniz? Jean Valjean'ın ürəyində ümid qığılcımı parladı. Onu Madlen kimi tanıyanlar ona minnətdar olmalıydılar. Soruşdu. Siz kimsiz? Bu nə evdir? Lənət şeytana. Mər məni tanımadınız? Yox, tanımadım. Siz məni ölümdən xilas eləmişdiniz. Jean Valjean ay ışığında Fauchelevent babanı gördü. Bəs ayağınızdakı bu zınqrov nədir? Bu evdə yalnız arvadlar olur. Zınqrov ona görədi ki, gəldiyimi eşidib məndən qaçsınlar. Bəs bu nə evdir? Əcəb işdir. Güya bilmirsiniz? Məni siz özünüz bura bağban qoymuşsunuz. Bura qızlar manastırıdır. Yarım saatdən sonra yanaqları qızarmış kazetta qoca bağbanın yatağındaydı. Javer Manreldan Paris prefekturasına keçmişdi. Artıq Jean Valjean'ı unutmuşdu. Bir gün qəzetdən onun öldüyü barədə xəbər oxudu. Bu arada Manfeldə bir uşağın əcaib şəkildə oğurlanması barədə məlumat daxil oldu. Qızın adı Kazetta, anasının adı Fantina imiş. Bu məlumat Javeri düşünməyə məcbur elədi. Xatırladı ki, Jean Valjean tutulmasından əvvəl qadının qızını Manfeld'dən gətirmək üçün ondan 3 gün möhlət istəmişdi. Lakin, axı Jean Valjean ölmüşdü. Onda bu kim ola bilərdi? Javert Manferlə yollandı. Amma heç bir şey aydınlaşdıra bilmədi. Tenarde polisin sorğusundan qorxdu. Belə bir əhvalat uydurdu ki, qızı babası gətirib və o da onu aparmışdı. Javert bu əhvalatı unutmağa başlayırdı ki, Sən Mader məhəlləsində Qorbonun komasında yaşayan qəribə bir sakin haqqında məlumat aldı. Deyirlər ki, bu adam özü dilənçi kökündə gəssə də, dilənçilər sədəqə paylayır. O, 8 yaşında bir qızcığazla sadə bir evdə yaşayır. Qızın isə ancaq o yadına gəlir ki, Manferdən gəlmişdi. Yenə də Manferl. Javerin marağı artmışdı. Bir gün cındır geyinib dilənçinin yerində oturdu. Başını qaldırıb ona sədəqə verən adamın Jean Valjean olduğunu gördü. Bu necə ola bilərdi? Doğrudan mı Jean Valjean yenidən dirilmişdi? Javert qocanın harada yaşadığını bilib, bir gecə öz adamlarıyla Qorbonun komasına gəldi. Amma Jean Valjean cəld tərpəndi və polislər otağa daxil olmamışdan kazettanı götürüb pəncərədən qaçdı. Sonra isə dar dalandan təqib edənlərin əlindən çıxdı. Jean Valjean başa düşürdü ki, Javert onu tanıyıb. Monastırdan bayra çıxsa, həbsxanaya düşəcək. Onu burada axtarmaqsa heç kəsin ağlına gəlməz. Qızlar manastırında qaydalar çox sərt idi. Qoca bağbandan başqa bura kişi daxil ola bilməzdi. Rahiblərin çoxlu ayinləri vardı. Gecə Jean Valjean'ın qulağına gələn ilahi səslər onların oxuduğu səhər duası idi. Manastırda qızlar üçün pansion olduğunu öyrənəndə Jean Valjean çox sevindi. Kazettanın təlim tərbiyəsi üçün lap yerinə düşdü. Fauchelevent anlayırdı ki, Madlenin başında nəsə bir təhlükə var. O bir fikrində möhkəm idi. Madlen onu vaxtilə ölümdən qurtarıb. İndi növbə ondadır. Fauchelevent manastırın başçısı olan rahibə ananın yanına getdi. Artıq qocalmış olduğunu, işlərin öhdəsindən gələ bilmədiyini danışdı. Ona köməkçi lazım idi. Onun kiçik qardaşı isə bu işlərin öhdəsindən gələ bilər. Qardaşının qızını isə pansiona qəbul eləməyi xahiş elədi. Rahibə ana onun bu xahişini qəbul elədi. Fauchelevent baba Jean Valjean'la kazettanı rahibə ananın yanına apardı.
Rahibə ana otağında təsbih çevirirdi və soruşdu. Adınız nədir? Ultim Foşlovan. Neçə yaşınız var? 50. Rahibə ana diqqətlə kazettanı gözdən keçirdi. Sonra Jan Valjana sarı dönüb, Cana Foşlovan. Sizə zınqırovlu dizli verəcəklər. Kazetta manastıra tez alışdı. Tələbələrə məxsus paltar geyindi. Artıq onun üzü gülürdü. Sifətindəki kədər ləkələri yox olmuşdu. Jan Valjan onun əlindəki qara paltarını, yun corablarını və çəkmələrini balaca bir çamadanın içinə qoyub saxladı.